Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. 3 il uzadırıq, silahlanırıq, Qarabağ isə. Paşinyanın iclasdakı şaka çıxışı. Mülki müqavilərinin mərkəz ofisində cümə axşamı partiya üzvləri ilə Nikol Paşinyanın bir neçə saat davam edən görüşünün bəzi detalları üzə çıxıb. Yeni Sabahaz Axarazda istinadən xəbər verir ki, erməni mediası iclasda iştirak edənlərə istinadla təhlükəsizlik məsələləri və Azərbaycanla münasibətlər, sülh müqaviləsinin imzalanması istiqamətində danışıqlar getdiyini yazıb. Qeyd edilib ki, Nikol Paşinyan partiyasının üzvləri ilə açıq danışıb və Ermənistan üçün çox çətin günlər olduğunu bildirib. Beynəlxalq ictimaiyyət də problemi tez bir zamanda həll etməyə, sülh müqaviləsi imzalamağa çağırır. Hər kəs bu vəziyyətdən bezib. Şəxsən hesab edirəm ki, Ermənistanın yaxın 3 ildə mövcud olma şansı dözmək, status quo-nu uzatmaqdır. Həmin 3 il ərzində Ermənistan silahlanacaq, güclənəcək və müxtəlif mövqelərdən çıxış edəcək. Biz 3 il dözsək, qarşıdakı 200 il bizə qarşı oyun olmayacaq, Paşinyan qeyd edib. Paşinyan Qarabağda taleyüklü vəziyyət olduğunu vurğulayıb, lakin bütün məsuliyyəti Rusiya Federasiyasının üzərinə atıb. Eyni zamanda o bildirib ki, Rusiyanın mövqeyi o qədər zəifləyib ki, müqavimət göstərmək iqtidarında deyil. Paşinyan Qarabağla bağlı da fikirlərini bölüşdü, dedi ki, əlbəttə ki, ən yaxşı həll bütün tərəflərin öz müqəddəratını təyin etmə hüququnu nəzərdən keçirməsi olardı, lakin bu real deyil. Və o, yenidən Qarabağın Azərbaycana reinteqrasiyasının zəruriliyinə eyham vurdu. Lakin sonda o vurğuladı ki, Qarabağ ermənilərinin həyati təhlükəsi olarsa, onların Ermənistana köçürülməsini təmin etməyə borçluyuq. Yeri gəlmişkən, Paşinyan həmin toplantıda kifayət qədər sentimental əhval ruhiyyədə idi, dövlət və vətən haqqında uzun çıxışlar edərək deyirdi ki, hər kəs də vətənlə dövlətin bir-birindən ayrılmaması lazım olduğunu dərk etməlidir. Mediaya danışan tədbir iştirakçısı deyib. Qondarma rejimin dövlət naziri Qurgin Nersisyan həmyerlilərini hədələyib. Yeni Sabah Az Hraparak istinadla xəbər verir ki, separatçı rejimin dövlət naziri Qarabağ ermənilərindən aldıqları kreditləri ən yaxın zamanda sürətli şəkildə ödəmələrini tələb edib. Erməni nəşri yazır ki, əks halda separatçı qurumun investisiya fondu məhkəməyə müraciət edib pulu məhkəmə qərarı ilə geri alacaq. Bu da kömək etməsə, o zaman hüquq mühafizə orqanlarının əməkdaşları Qarabağ ermənilərindən həmin pulların hara xərclənməsi haqda hesabat tələb edəcək. Borçların ödənilməsi ilə bağlı tələblər isə separatçı rejimdə hökm sürən gərgin sosial vəziyyəti yumşaltmaq siyasəti kimi təqdim olunur. Tanınmamış DGRR nümayəndələrinin fikrincə borcunu hökumətə qaytarmayanlar öz vətənlərini vecinə almırlar. Fond məlumatlarına görə Qarabağ ermənilərinin ödənilməmiş öhdəlikləri 150 milyard dram təşkil edir. Xankəndidəki qanunsuz rejimdə klanlar arasında savaş pik həddə çatıb. Global Info Az xəbər verir ki, bu barədə məlumatı Past qəzeti yayıb. Məlumata görə, Sorosçu qanad xüsusilə qondarma rejimdə gözlənilən konstitusiya dəyişiklikləri fonunda aktivləşib. Dəyişikliklərdən sonra prezident bir daha seçilməyəcəyi üçün onların keçmiş xarici işlər naziri Masis Maliyanı lider etməyə çalışdıqları vurğulanıb. Mənbəmiz deyir ki, Sorosçular Samvel Babayanla aktiv danışıqlar aparırlar. Maliyanın prezident seçilməsindən sonra Babayan dövlət naziri təyin ediləcək. Üstəlik, hazırki dövlət naziri Qurgin Nersisyan isə baş prokuror vəzifəsinə qayıdacaq. Məhz buna görə indiyə qədər Qarabağda baş prokuror vəzifəsi vakant qalır. Qəzet həmçinin yazır ki, Arayk Arutyunyan öz yaxınlarına ona Ermənistandan böyük təzyiqlərin göstərildiyini etiraf edib. Buna görə də onun sorosçulara müqavimət göstərmədiyi bildirilib. Arutyunyan həmçinin adı çəkilən qrupun qondaram rejimi daxildən parçalamaq niyyətində olduqlarını bildiklərini də deyib. Azərbaycanın bu günlərdə Laçın dəhlizinin Həkəri çayı üzərindən keçən hissəsində nəzarət buraxılış məntəqəsi quraşdırması Şuşa ilə Laçın arasındakı böyük və kiçik qala dərəsi, Turşusu və Sarıbaba kəndlərinin erməni sakinlərinin ciddi narahatlığına səbəb olub. Bu barədə Azadlıq Radiosunun erməni xidməti məlumat yayıb. Tıv kəndinə gedən erməni sakinlər bildirirlər ki, geri qayıdanda ciddi problemlə üzləşiblər.
Belə ki, körpüdən keçmək istəyərkən Rusiya sülh məramlıları onları əraziyə buraxmayıb. Digər erməni sakin isə bildirib ki, Azərbaycan Prezidenti İlham Əliyev nə istəyirsə onu da edir və götürdüyü ərazilərdən bir addım da geri çəkilmir. Ermənistanın Azərbaycan xalqına qarşı qəsdən mina terroru başqa vasitələrlə müharibənin davamıdır. Global Info Az bildirir ki, bu barədə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev aprelin 28-də Tərtər rayonunda mina partlayışına münasibət bildirərkən bəyan edib. Dünən 3 humanitar mina təmizləmə operatoru Ermənistanın əkdiyi gizli ölüm toxumlarının qurbanı olub, deyə Hikmət Hacıyev bildirib və həlak olan şəxslərin xidməti avtomobilinin qalıqlarının fotosunu özünün Twitter hesabında paylaşıb. Washington gələn həftə Azərbaycan və Ermənistan arasında Qarabağ üzrə danışıqların növbəti raundunu keçirməyə və fikir ayrılıqlarını aradan qaldırmaq üçün yol xəritəsi hazırlamağa hazırlaşır. Yeni Sabah Az xəbər verir ki, bu barədə Turan diplomatik mənbələrə istinadla məlumat yayıb. Məlumata görə, Azərbaycanın və Ermənistanın Xarici İşlər Nazirləri Ceyhun Bayramov və Ararat Mirzoyanın dövlət katibi Antony Blinkenin dəvəti ilə bazar ertəsi, mayın 1-də ABŞ paytaxtında görüşəcəkləri gözlənilir. Mənbə əlavə edib ki, Xarici İşlər Nazirlərinin görüşü bir neçə gün davam edə bilər. Dövlət Departamentinin sözçünün müavini Vedant Patel gündəlik brifingdə bildirib ki, Washington Ermənistan və Azərbaycan arasında davamlı sülh axtarışları ilə fəal məşğul olmağa davam edir. Blinken artıq həm Xarici İşlər Nazirləri ilə keçən ilin noyabrında Washingtonda, həm də hər iki ölkənin liderləri ilə fevralda Münhen Təhlükəsizlik Konferansında danışıqlar aparıb. Qarşıdan gələn nazirlər görüşü Fransa Xarici İşlər Nazirinin Bakı və İrəvanda münaqişənin həlli ilə bağlı danışıqlarından cəmi bir neçə gün sonra baş tutacaq. Diplomatik mənbələr bildirirlər ki, Washingtonda danışıqlar sülh üçün yol xəritəsinin hazırlanmasında uğur qazanarsa, o zaman Avropa, Azərbaycan və Ermənistan liderlərini bir neçə həftə ərzində sülh müqaviləsi bağlamağa qəbul edəcək. Məlumatda qeyd olunub. Ağstafa rayon polis şöbəsinin Bakı-Qazax magistral yolunun rayon ərazisindən keçən hissəsində yol nəqliyyat hadisəsi baş verməsi barədə məlumat daxil olub. Bu barədə mətbuat. Azadinin mətbuat xidmətinin Gəncə regional qrupundan məlumat verilib. Bildirilib ki, dərhal polis əməkdaşları hadisə yerinə gələrək müvafiq araşdırmalar aparıb. İlkin araşdırmalar nəticəsində Toyota və Vaza 2107 markalı avtomobilin toqquşması, Toyota markalı avtomobilin 6 sərnişinin yaralanması, Vaza 2107 markalı avtomobildə olan 5 nəfərdən 3-ünün ölməsi məlum olub.